Bir daha sevgiler ve saygılar değerli izleyiciler. Programın ikinci bölümüne bulduğunuzdayız ve Ferdusi'nin bara koymakların hakkında danışırdık. Hemen sıra dosttaki söhbet mənə çatıbdır. Mən bir meseleyi danışım ve sonra Mehmet Bey dostumuz ne isteyeceğim ile kaldığı yerden devam etsin. Mən o bir sözlerimin arasında bir söhbet elədim. Bir tane cevap bir şey dedim hele. Dede kızıyla evlenibdi. Şimdi bir tane başka bir olaydan söhbət edir ki, onun ağlına, Firdevs'in ağlına necə sığıbdır bu bir şey. Bir yerde deyir ki, Cahandar burnu zigiti bir əft. Cahandar burnu, yani şah, cavan şah. Ölür da, cavan şah ölür. Bəru salyan bər güzəşdi du həft. Ona çok ömür, ona ömür ki, təsəvvür edir Firdevs'i du həft. İki dənə həft, iki dənə yetdi. İki dənə yetdi elə neçə, bunu yadınızda saxla, 14. Sonra obsi beytində deyir ki, nə budəş pisər, pən doxtər, doxtərəş bud, yeki kəhtər əz vey, bərədərəş bud. Yəni, bu cahandar ki ölür, şah ki ölür, bunun iki həft yaşı var, 14 yaşı var, 5 tane de kızı var. Oğlu yoxdur. Yəni, özüm hesab edirik 14 yaşında bir nəfərin 5 tane de kızı olur. Yani hələ hər il bir tane de kızı ola, dalbat olurlar, bunu geçsə yerine 9 yaşında. Yani bu adamın 9 yaşında 5 tane de evlenibdir, 5 tane de kızı olubdur bu şahın. Bu necə de şahıymış yani, bunun əqli şuuru ne kadar imiş, nəzi şahıymış yani. Bu həm şahıymış, həm de elə bir qədər uşaqları da ki, maşallah, bir tane xanımdan, neçen xanım da ha bu da bir tane xanımdan, 5 tane de kızı olur. Yani özümüzü fikirləşir, deyirik, ah bu nəzir ola bilək yani, bu memleketde yani bu diyen şahlar bir qədər işləyir yani, bu qədər savaşlar kimi demiş bu şahlarla. Ne kadar əqləsizdir yani bu adamın söz söhbəti. Yani bir çox şeylerde yani bu şeyleri daşırıq ki, Firdevsi sözleri deyirlər, ancaq bu Firdevsiçilər mühimdir. Firdevsi belki de deyirəm da bunları demişdi o zaman söhbət elədik sizə. Dinar alacaq edir, həm alacaq edir, pul alacaq edir, özü ələnə etiraf edir, deyir, mənim pulumu verməyiblər. Ələnə özü deyir ki, İşarə elədik da, pulumu verməsəz bir şahın bir doğranını ben bir beytdə qurtaracağım, bak qurtarıram. Peşman olduğundan deyir, bunların sözünü tutmadıklarından deyir, cilayelerinden deyir. Ve bir yerde de işare edeyim Mehmet Bey, bunu da deyim söz vermişsə. Bir yerde de çok sağlık deyir ki, bunlar ki, bu mənbələr ki, mən ondan istifadə eləmişim, kitabı ki, mən oxumuşam, bu şahına mən onun üstündən yazmışam, məlumatı ki almışam. Ki faslar özlərinin adını qoydular Xudaynamə. Mehmet Bey bunu bilmem ne kadar məlumatlı. Xudaynamə güya Şahnamədən qabaq Xudaynamələr var imişlər. Ki Firdevsi özü deyir ki 6000 il ondan qabaq Xudaynamə ya ad aparmır. Bilmem belki mən ondan oxumuşam. Firdevsi zamanında Firdevsi bir kitabı oxuyur. Dikkat edin ha. Bir kitabı oxuyur adın Heynemene. Xudaynamə ya başka bir şey. 6000 il Firdevsi'den qabaq yazılmıştı. Yani 6000 il Firdevsi'den de qabaq. Kitap ha, özü deyil kitap oxumuşam. Demir ki, daşda yazılmışdı. Demir ki, məsələn, dərdə yazılmışdı. Demir ki, palçıqda yazılıb sonra loh olmuşdu. Söhbət eləmir, o bir söhbət yoxdur. Necə bundan iddialar var? Kitap yandırmaqda, burada danışdıq, İskender yandırdı, filan yandırdı. Bütün kitaplarımızı, halbuki o zaman kitapları kağızda dəyirdilər. İndi Firdevsi de deyir ki, mənə kitabı əlimdə vardı, oxudum ki, 6000 il bundan qabaq idi. Yalanın bir yekəliyinə diqqət edin. Yəni bunların qədər, burada niyə bunu gülməli gəldi, bu nəyini danışırıq ki, nə olsun. Firdevsi deyib da, yo deməyibdi qardaşım. Bu rahatlıkta değil. İndən oturla deyirlər ki bizim temettünümüz var idi. Bizim Firdevsi'nin iddiasını, Firdevsi'nin dediğine senede göre, bak senet koldu ortaya deyirlər. Bu senede göre bizim o zaman kitap, yani bir çaphanamız da var idi da. Kağız da o zaman ve deyirlər keşf olmuştu. Hatta bundan keşfelenmişti. Biz keşfelen. Söz azı deyirlər buraya getirir. Bir de boncuğu var be.
Çox elə bu sözlərini çox yeyirəm mən burada dilə gətirim. Deyir bir nəfər tutalım məsələn İtaliya İngilisi deyir ki ha bir dənə Ferdusilləri da deyir ki bizim məsələn məntəqədə bir yer qazdılar oradan bir sim tapıldı. Və bundan iddia edir ki o simi ki tapılmışdı. O zaman biz yani məsələn minlər il bundan öncə biz elə telefonu biz kəşf eləmişik. Simidə var idi daha. Bərqi də biz kəşf eləmişik. Yəni o zaman bizdə var imiş bir təmadun. Sonradan gedibdi. Çaxan da. Ama bir dəfə Ferdusi məsələn geri deyir ki, yox. Biz də az qaza başdan şinası elədik. Mənə qazdıq. Heç də tapa bilmədik. Deyir, hop, heç də tapa bilmədik ki, nə olar? Deyirsə, buradan bəllidir ki, bizdə mobil o zaman bilirdik. Siz sim, hələ biz mobil də bilirdik. Baxın, bu gülümüzdür, düz deyil. Birbirimizə deyək gülərik. Yəni bir nəfər bir nə yalan dedi, o birisi də ondan bir nə başqa böyük bir yalan dedi. Amma bu yalana heç kəs inanmaz ki, bu yalan heç kəs deməz ki, da mənim dedəm bu deyir mən düzdür. Axtarmaz ki, tozih yaza, bir dənə də kitab yaza, məqalə yaza, doktorasının tezini yaza. İstəməz ki, gedə buna bir dənə böyük deyirlər indi, deyə çox böyük adam idi, bir dənə də mücəssəməsin qura deyə mənim dedəm böyük yalancıydı. Görübsüz bu işi. Heç kəs o işi görməz ki. Bunları deyərlər, hə, gülüncüsün. Biraz birbirinin birinin halını xoş edirlər, gülərlər, bitkilər. Bu həm o tiblə bundan ötürü de. Ama da bunu gətirib, o deyərlər, boğa düzətməzlər. Buna gətirib, heykəl tikməzlər. Buna gətirib, mədrəsə qurmazlar. Buna gətirib, kitablara yazdırmazlar. Buna gətirib, nə deyim, bunyadı fərhəngi qurmazlar. Bu adam çaxan deyir da. Bu adam belə bir yekə yekə çaxan deyir. Amma indi buna deyirlər, yox elə onlar var idi. İndi iddiaları budur ba. Niyə indi elə hamımız eşidibsiz. İskəndər gəldi. Moğollar gəldi. Bizi kitablarımızın hamımızın yandırdı. Bir nəfər soruşur, olan sizin kitablarınız olan hardaydı abi? Kim yazdı? Niyə heç bir dənə əsər yoxdur? Niyə elə sizin kitabın hamısının bir dənə idi? Bir dənə sözünü niyə kopya götürmədiniz? Ya kopya götürdünüz mü? Siz Mehmet Bey yadımdadır ki sen programındayız. Kopya götürüp siz beni İndiyadan gelip tapan mısınız? Çin'den tapan mısınız? Hind'den tapan mısınız? Bunlar birçok meselelere bundan ibarettir. Bunu senet koyuldu ortaya. Azıcık noktası budur ki bizi şahar edilir. Buyurun Mehmet Bey, siz kaldığı Baş. yerden devam edin. Mesut Bey, sizin dediğinize ben bir şey de artırım, o da budur ki 6000 il Ferdusi'nin zamanından önceden kalmış bir kitap ki siz de işare ediniz zaten papirusun tapılması ve Çin kağızının tapılma tarihleri bize bellidir büyünlüğümüzü. Yani milattan 1000 il, 1300 ilden çok kabağa gitmir papirus ve Çin kağızdaki ondan sonra meselesidir. Bu 6000 il hele Ferdus'tan kabağ dönemine ne tür bir kitap ve ne tür yazılmıştı bu özü bir dene meseledir. Ondan oza geçenler ondan geçenden sonra bakın indi 6000 il bundan qabaqdan Sumerlerin kətibələri vardı, yazılıblar bizim əlimizdədirlər. Ya məsələn 3000 il bundan qabaqdan Urartuların kətibələri vardı. Elə Azərbaycanın fərqli bölgələrində də bu kətibələr tapılıblar, bilməmsə əldədirlər. Hələ buna baxaq Sasani dönəminə gedək. Lap belə qədim dönəmlərə getməyək. Sasani dönəmi ki sadəcə 2000 il bundan qabaq olur. Hətta 2000 ildən də az olur. Məsələn 1600-1700 il bundan qabaq olur. Kətibələr əldədir. Ve bunu nezarda alasan ki, bugün nəmsi nə bir Fars, nə bir Türk, nə bir bugünkü dillerde danışan insanların heç biri o kətibələri oxuya bilmirlər. Hər hozəsinin karşınasları vardı. Hələ bu özdə bəhs yerdir ki, ay bunlar vağən düz rəmz quşayı edirlər. Su iddia edirlər ki, biz bu dekoding edirik, rəmzlərin aça bilirik və oxuyuruq. Hələ bu özdə bir məsələdir, şübhəli baxılır buna ki, nə cür bir özür kətibənin yan rəmzini açmaq olar filan verman. Bəli, hər halda, hər hozədə bir müşəxxəs dünyada yani çox belə barmaq sayısında adamlar var ki, deyirlər, mən məsələn Urartu kətibələrini oxuya bilirəm. Urartu kətibəsini oxuya bilən da iddia eləyə bilmir ki, mən Orxun kətibələrini də oxuya bilirəm məsələn. Hər əsim özünə görə bir təxəssüsü vardır. İndi bir məsələ də vardı ki, 6000 il Ferdusidən qabaq bu kətibələri ya bu kitabları
hansı dildə yazmışlar ki, Ferdusi o bilirdi və onları oxuyurdu. Bu məsələyə də istədim işarə eləyəm. Ferdusi özü də Şahnaməsində həqiqətən çox yerlərdə mütəvəccih idi və bilirdi ki, sözləri məntiqi deyillər, beynə batan deyillər. Bunu hətta sonralar ki, bəzən deyirlər Tövbənamə adında, bəzən deyirlər peşman olduğundan sonra o Yusuf Zuleyha demək olar məsnəvisində işarələr edibdi. Ki daha öncələr bihudə sözlər üçün vaxtını və ömrünə tələf elədi, hədərə verdi, bunları dilə gətirir. Bəli, mən hətta bəzi farslar iddia edirlər ki, yox, bu Ferdusinin şeirləri deyil. Hətta fərz eləyək ki, bu iddialar düzdürlər və Yusuf Zuleyha mənzum əsasən Ferdusdən deyil. Məsələ burada ki, elə həmin Şahnamənin içində də Ferdusi açıqcasına dilə gətirir ki, bəzi sözlər ki, mən burada deyirəm, dilə gətirirəm, bunlar məntiqə uymurlar, məntiqlə uyğun deyillər. Mən bir dənə nümunəsini məsələn sizə deyirəm, elə burada bir beytlərin yaddaşdırmışam. Xirətmənd kim dastan beşnəvəd, bedaniş qərayət, bedin nəqrəvəd. Hər əqillə adam ki, bu sözləri eşidə, elm və danışın sözünü qəbul eləyər, bu sözləri qəbul eləməz. Ferdusin sözdür. To beşnoz qoftar dehqan pir, əgərçi nə başət suxan dil pəzir. Amma sən bu qoca dehqanın ya çətdinin sözlərinə qulaq asışına hər sən sözləri ürəyə yatan deyil. Ürəyə yatan burada xoş mənasında deyil. Ürəyə yatan burada pəzirufdən, dil pəzir, yəni ürək onları qəbul eləmək mənasında. Deyil, hər sən sözləri yəni məntiqi gəlmir adamın zihninə, qəbul edici görünmür. Sonra xirət həm bedin qovta nəqrəvət. Ardıca bu deyil, hətta əqli də bu sözləri qəbul eləməz. İndi məsələ burdadır. Vaxtı Ferdusi özü təkid edir ki, burada o dehqanı pir ki, cozor ravilərdən ki, Ferdusi çox zaman buna istinad edir, öz dastanlarının nəcür deyim, mənbə olaraq, qaynağı olaraq. Özü burada işarə edir ki, bunun sözü burada ürəyə yatım deyil, təkid edirəm. Ürəyə yatım o ehsası baxımından yox, məntiqi baxımından burada mənzur var. Çünki ardıca da cinə də oxuyuram bir daha deyir, xirət həm bedin qovta nəqrəvət. Əqli də bu sözləri qəbul eləməz. İndi bu məsələ ortaya gəlir ki, vaxtı əqli də bu sözləri qəbul eləməz, Ferdusi niyə bu sözləri dilə gətirir. Məsələsi, Məsud bəy, o Təbrizdə bir məsəl var, deyirlər Təbrizlərin yarısı dəlidir, yarısı dəli oynadandır. Yəni Təbrizdə bu məsələyə bir cəmaətdə bir dərin bir tənz ruhiyyəsi vardı. İstəyirəm mi deyəm, gərəkli olaraq qərar deyil, hamısı şair ola ya tənz yazan ola. Bəli, bunun da bir tarixi təməlləri vardı məncə. Vaqiyyəti Təbrizdə illər boyunca yaşadığıma görə şəxsən özüm də bu məsələ ilə çox qarşılaşmışam. İnsanların əslən ruhiyyələrində, tənz insanların təbiətində vardı orada. O cümlə bunlar... Bu mələkuti ki, var idi Təbrizin bir dövrə imam cüməsi oldu. Onun haqqında çox corçular, tənzilər yaratdılar. O tənzilərin birində hələ fərqli variantları vardı əlbəttə. Bəli, bir verjinində belə bir söz var ki, bu mələkuti elə bir hafizəsi zəif imiş və çıxırdı minbərdə bir sözlər deyirdi ki, gələt çıxırdılar. Buna deyirlər ki, acaq, sən çıxsan ora, abrımız gedir. Deyir, bə neyniyək, neynəmiyək, o zamanda mübalizat yox idi. Məsələn, bunun qulağına oxuyalar uzaqdan. Nəhayət bu təsmim tuturlar ki, bunun əmmamasına bir sap bağlayalar. Hər zaman bu yalan deyirdi, o sapı çəkələr ki, bu mütəvəccüh ola yalan deyibdir. Bu da çıxır minbərə aşuradan danışacaqdı. Deyir, İmam Hüseynin Kərbələdə fəqət 720 nəfər zadı var idi. Yanında olan demək olar əshabı var idi. Bu sapı çəkirlər, bu çarxır azaltmaq əvəzində çoxaldır. Deyir, yox, 7200 nəfər idi. Cinə çəkirlər, deyir, məsələn, yox, 720 min nəfər idi. Və bir cürdür, azaltmaq əvəzində çoxaldır, sapı da hey çəkirlər. Cəmaat deyir, baba, biləxərə hansı idi? Deyir, valla, ipin ucu düşübdü, nacür adam nan əlinə, naəhl adam nan əlinə. Elə hey onlar ipi çəkirlər, mən də məcburam əvəz eləyəm. İndi bu coçdan ya bu tənzdən bir dənə vaqiyyət vardı. O da elə Ferdusinin bu oxuduğu misraları bunu aydınladır. Ki, ipin ucu başqa adamların əlində idi. Ferdusinin öz əlində deyildi.
ipin ucu onların əlində idi ki, Firdusiya pul verirdilər və Firdusiya bu əsəri yazdırırdılar. Və onlar nə deyirdilər? Yəni şair özünü pula satıbdı. Belə deyim. Nə çox şairlər ki, tarix boyu özlərini pula satıblar. Ya saraylarda, məsələn, şahlara, məsələn, on sorini siz nəzərdə alın, Mənuçehrini nəzərdə alın və bir çox şairlər ki, türk şahların saraylarında ömür boyu fəqət o atın, şahın öz səhlidə, şahın atının quyruğuna qəsidələr deyiblər, yaxşı. Ona görə bu tip zatlar fərq eləmir. Firdusi də hala əgər eləyə bilməyibdi saraya, demək olar ayağı çata və eləyə bilə məsələn onların mədihəsin və məcizəsin deyə. Bu da başqa bir indiki sözlə desək örgütlərdən, başqa bir təşkilatlardan pul alıbdı. Ta bu şeirləri desin və açıqca bəzi yerlərdə özü də dilə gətirir. Mən iki seri oxudum da istəmirəm tikrar eləyəm ki, bu sözləri ki, mən deyirəm, özüm də qəbul eləmirəm. Əqli də bunları qəbul eləməz, amma sən məcbursan qulaq asasan. Əslində gərək deyədim, mən məcburam deyəm. Muta bir cür deyir ki, top 5 no, zəqoftarı dehqanı pir. Yəni, orada da bir zirəhlıq eləyir, demir ki, mən məcburam deyəm deyir, sən məcbursan eşitəsən bu sözləri. Məsbəy, mən elə bu tozu ilə istəyirəm ki, nə sözü verəm sizə, siz ayrı bir morid istəsəz dilə gətirin, sonra mən də başqa moridlərə işarə eləyəm. Mən başqa moridə, yəni kesmədən heç bir şey bu da artırmaq istəyirəm ki, Ayətullah Mələkuti niyə başqa bir şeylər də var, yəni deyəm, pərdə arxasında başqa bir şeylər var, niyə onu loğazı qoymaqda, onu gülüncə qoymaqda, hətta Fars sistemi də çox-çox güvən göstərdi, yəni təlaş elədi, çox səy elədi ki, bu işi görsün. Eyni halda, bəlkə xatırlayasınız, Həsənin haqqında da buzurdu, hətta kitab da çıxartdılar, neçə tirajda kitabı da getdi. Yəni, bir şeylər vardır. Yəni, istəyim deyim ki, bunların düzdür coxdur. Onu, məsələn, deyirəm, biz özümüzdə, məsələn, deyəkdə bir malla var idi belə. Amma bunu bir növ mələkutiyə rəhb vermək. Mələkuti ara sıra doğru sözləri bu o deyirlər. Bəlkə də məqam müəzzəmi rəhbərinin dediklərindən həddi, yəni hududundan çıxıb bəzi sözləri deyirlər. Bunu mən çox adamdan eşitdim, onu qulağasından eşitdim ki, o həddi mərzi ki, buna təyin edildi, o həddi mərzdə durmayan bir adam idi. Yəni, göylü istəyirdi bəzi sözləri dilə gətirirdi. Həsənədə də bu cür ittifaqlar düşür. Biz bunu bu da demirik bunda və bu da pakumun əzəhdlə, nədlə, nədərlə. Yox, istəyim deyim ki, həddi hududu keçən adamlarda bir növ sistem xərəb eləməkdə bizim əlimizə, nə deyim axı, rahat qoydu, başqalarının gözünü toğun eləsən, şahat tutarlar, pərlər, dadqah, ruhaniyyətli adamı, zindanı dirilərlər, şallaq davrarlar. Amma bizimkilər bu tip adamlara gələndə əlləri azaddı. Məmməd bəy, mən bundan geçək sizin o bəyək dediniz ki, dediniz, yəni bunun əqlə sığmını özü deyir. Amma bu əqlə sığır, çox-çox doğrudur ki, pulunu almayandan sonra bu adamlar ki, bunu deyiblər, bu işi gör günə, şahnaməni yaz günə və sonra bunun sahab çıxmayıblar, pulun verməyiblər. Sonra pahab deyib, bu da söhbət eləyirik da, Məhmud Qəznəvi töhvə parı bura, bir çox dedik, bu da söhbət eləyirik ki, nə qədər sansor eləyəndən sonra, tühləri o qədər tohin eləyənləri çıxadıb, təmizləyib hələ öz ağlına. Kimizə verəcək şahnamə pahab verirsin oruna, ona da qızıl yenə gümüş verir o sikələri. Ki, bu qədər deyirlər, zəhmət çəkib şiir yazıb da. Nə ki, bunun muhtəbasını bəyənmir heç. Amma şiir yazmasını bu sikələri də verir. Və özü rivalda vardı ki, bu adam orada küsür Xurasından, şeydən, deyim Xurasın başlayın, Firdusinin, Tustan, nə oradan baş alır, Şirazdan baş alır, çıxı gedir, nə hara, axırda Bəqdadda da baş çıxadır. Və o dediğin kimi Tövbənamə ki, söhbət edir. Bəli, o Tövbənaməni tam elə Firdusinin özününkidir. Çünki sən o sinxiyyəti yeyir, əxlağı yeyir. Orada buna öğüt verirlər ki, sən də bu qədər bir yalan falan yazıbsan və pulun da ala bilməyibsən, indi bu vəziyyətdə qalıbsan. Hətta Əbu Əli Həsən İbni Məhəmməd İbni İsmail ki, Bəqdadda bununla dərdilləşir. Vardı, bir çox yediyən qaynaqlarda vardı və Yusuf Züleyxa ki, söhbət edirsən bunu nəzmə gətirir. 6400 beyt olmaz bir dənə həmən durular bir şairin adına deyilir ki, bunu bu deməyibdir.
Ya gəlirlər yerə təhir eləsinlər, təmizləsinlər, desin, yox, bu beytlər o demək. Mən icazə əzni ilə bir üç dənə beyt elə oradan oxuyum və orada ələnən bu etirafı da dilə gətirək ki, özü adam, yəni özü ölüb gedibdi. Bəli, bu ölüdən yapışanlar əl səhəmində. Bu adam özü də etiraf edir. Deyir ki, bəqoftəm dəru hərçi xud xastəm. Şahnamədə ha, bəqoftəm dəru hərçi xud xastəm. Zəhər qunəyi nəzm arastəm. Həmi kaşdəm toxm rənc o bezi, əgərçi diləm bud az an bamezi. Zəban ra və dil ra gireh bərzədəm, az an toxm keşdən pəşiman şudəm. Ba, özü deyir ki, bunları hamısı yalandan palandandır. Düzdü bir qədər zəhmət çəkdim, bu illədim. Və gülünüz kimi bir şey gəlir. Bu toxum əhməkdən peşmanam deyir. Baxın, adam özü deyir, mən peşmanam. Sonra məsələn uzundur. Yəni, mən istəmirəm burada oxuyam. Ələnən deyir, mən bu yalan deməklərimdən, bu qoşduqlarımdan peşmanam və bundan vazgeçirəm. İlləti ki, bu sözlərdə deyir, əsələn, bəllidir. Yəni, bir tarix sürəcdir. Sən bir nəfərə sağlaşasan, ona bir işləri görəsən və sonra o sənin pulunu verməyir. Pulun vermədən neyini etsən? Təbii ki, qeyd etsin, onda nə olub, bir tənə də ortaya qoyursun. Necə ki, hətdən Şahnamədə siz işarə elədiniz, Şahnamənin özündə də neçə yerdə adam küsür, pulun vermirlər, az qalıbdır, bilməm, nə olubdır, xülasə, sözlərini tutmayıblar, ələnən o da deyil, nümunələri çoxdur. O yana istəyəm deyəm ki, düzdür şair, orada şeir yazır, yalan yazır, oyun yazır. Bəli, bunlara deyən vardır. Həmən Xudainamə deyən, deyək ki, onun əsl məsələsi budur. Təhqiqdə deyirlər ki, bir bəzi adamlar var, bəzi rivayətdə, bəzi nağıllar, bəzi hikayələri Firdusiyə gəb deyildir. Yəni, həm pul verdəm deyirlər, bunu çəkinin, şeirə çəkinin. Ki, bu Firdusiyadan qabaq Şahnamələrdə bunları deyirəm ki, rastlaşırıq. Həmən adamlar, həmən şahlar, həmən savaşlardan söhbət gedir. Baxın, istəyəm deyəm ki, bu rivalda bu adam peşman olduğu da çox-çox bəllidir. Yəni, bunu vazgeçməyək deyək ki, yox, adam peşman deyildir. Şehirdə də nümunələr var, burada da nümunələr var. Məhməd bəy, mən bir yerə, bir nöqtədə gördüm, çox cəlib idi. Adam tapılıb deyək ki, böyük bir iş görüb. Adını tam bəlkə də onun, o deyirlər, fikri haqqında danışanda, bu da onun taparım, mən tapıb burada hətmən deyəcəyəm. Ki, gəlir bunun 30 min yeylərindən, şehirlərindən ki, özü fikirləşir, fasların özünə bir döktürlən birindən, fikirləşir ki, bunun nəcat pərəstliqdir filandır, qoyu qırağa. Sonra bu adamın əleyhinə nələr yazdıysan, cəlibdir. Yəni, biri tapılıb cəlib deyəsə, ən azı qoyu, baba, bundan bir sağa süldüm, yuvaq ayındıraq, bir şeylə çıxadaq qoyu ortaya, deyək, bunlar faşisti deyib, bunlar əşağılamayıbdir, bunlar özgələri kiçirtməyibdir. Mən Beqor sən dedin kimi nəzmi deyilib, şehirləri də var. Seçir Beqor deyilə, bir yazın tökür eşiyə, yəni bir yazın deyəndə tam yarısın. Ki onun o adamın əleyhinə nə sözlər, nə yazılar gedir, çox cəlib idi. Mən əsəm buna mat qaldım. Birisi onu təmizləyə, həmlilirli o adama. Sən nə haqqinə? Bu İran pərəstdir. Bu İran pərəstliqi ilə sən onunla mübarizə isən, gedibsən, eyni belə, gedibsən pantürkçülərdən pul alıbsan, filan alıbsan, sən əzib bir dənə, müfəssəl bir başqa bir dastan idi. Mən istəyirəm deyəm ki, yox, o dediniz kimin desələr də yalanlı, tam doğrusudur. Çünki o sözlərdən ki, söhbəti eləyir, hər kəs Şahnaməni oxuyubdur, bunu da oxuyanda ələnən görəcək şeylə, şeir də həmandı. O kəlmələr, vacələr ki, Firdusi işlədir, eyni bunda da vardır. Bunları ki, damma olmaz ki. Bu rahatlıqda də, yəni hər şairin bir özünün bir deyərlər, qələminin çizdiyi, yazdığı və kəlmələr ki, bir-birin yanına düzür, özünə özəl bir şey olur da. Bir adam da ki, gedib bu qalınlıqda bir kitab yazıbdır, bəllidir özünə bir xətti məşri vardır, bəllidir ki, bir kəlmə dağarcılığı vardı. Bunu bu beyt burada da görürük. Yəni bu əsərində də ki ömrün axırında yaradır. Onda da bunu görürük. Hələ Məhəmməd bəy bir dənə də bir şey deyim. Siz bəlkə də buna da rastlaşıbsınız. Deyirlər ki bunların bir dənə başqa yalanları var. Yəni Firdusi öləndən sonra da Firdusi bir yalancı idi.
Bəli, bunun yalanlarını devam edenleri de hala devam edirlər. Deyirlər ki, Sultan Mahmud Qaznavi istiydi Firdusunun haqqını verə, bu güzel əsər ərzişməndin, qadrın bilə ki, yatağından çıxı ki, o dediğiniz kimi Sultan Mahmud Qaznavi Türkdür. Məsələn, Fas da. Niye bunun haqqını, bu ne haqqı versin bunda? Danışacaq da, ne kadar türlere toxun edir, neler deyir. Tamam. Hələ onu da qoyurla qırağa, yəni cəmaatin əmin əmin hesablılırlar da, bu yalancı, o yalancının balaları, bu yalanı başqa. Hə, elə nəzərdə tuturlar ki, bu da fas bir şairdir və peşman olur istəyir onun xələtini verə, pulunu verə. O, o zamandır ki, Firdusinin şəhərin obisi dərbazəsindən ölüsünü çıxartılır. Halbuki gör Firdusi, demək Firdusi o zaman ölmür, gedib bu əsəri yaradıb, tövbənaməsini yazıb, Bəran ki, deyilir ki, yox, bu Firdusi'dan deyil. Oradan o yana bunun tarix səsini, oradan bu yana hərəkətini, oradan bu yana peşmançılığını, şəhərdən eşiyə çıxmasını, hər nə hamısını neyinlər, həsb edirlər bir ləhsədə. Onun üstündə siz dediniz ki, gəldi, bu da Yusuf Züleyxada, niyə bu, deyirlər, bu onun üçün deyil. Halbuki deyirəm, o şiirin kökündə, bir dənə ədəbiyyatçı, hər kəs olsa, baxacaq, görəcək, deyilə, bu Firdusi'nin tam özüdür. Əsla qıl vurmur. Bir, ikincisi, niyə həmən öldürdünüz? Çünki istəyirlər bu əsərin üstünü ötələr. Yəni bu, və qoy deyirlər, bunu həsv elətdirələr. Bu tövbənaməni gözə gəlməyə. İndi də görürsən, gözə gəlmənin başqa bir səbəbi də var. İndi ələn də baxsın ki, o tövbənamədən, yəni Yusuf Zileykadan gedin bazardaqda. Nəyə tapa bilsəz? Tapa bilməzsiniz. Çətin bir işdir. Çıxıb da mı tapılmaz? Niyə? Çünki o bazar dostsa Firdusinin nə mən olduğu, bunların və o deyirlər, fikir baba olduqların bu qədər bara qoyduğu, özü etiraf elədikləri üzə çıxar. Onun üçün hətta alıb yandıra bilərlər. Bilirəm, bir zaman çıxmışdı. Mən amma internetdə də axtardım. Elə bu tövbənaməsindən başqa bir şeylər, elə bir şeylər tapa bilmədim. Bəlkə də PDF-lər bilmirəm sizin əlinizdə var ya yox. Mən maraqlandım, məsələn bunun kökünü də oxuyam. Məmməd bəy sizdən eşidək. Yəni çox uzanmasın mənim sözüm. Buyurun. Məsud bəy, düzdür bəhsdən biraz qıraqdır, vəli mən bir qısa işarə edeyim. Çünki hörmətli görücülər hər halda eşitdilər və bu televiziyondan. Məsələ burada ki, mən o Həsənim ordində yadıma gəlir ki, biz danışıq olduğumuz zaman, xatəmi zamanı, yəni Tehran ruznamələrinin əslən bir zaman hər günlük işləri olmuş ki, Həsəniyə qarşı, yəni o birini o tənzlə onu təhqir eləmək ki, və hətta yadınızda olsa 2-3 dənə də kitab çap elədilər Həsəniyə qarşı. Hər halda mən heç Həsəni də burada savunmuram, Həsəni nə cür deyim, şayət bəzi yoldaşlarımızın fikricə zamanında kürdlərlə savaşdı, vələ elə həman Həsəni zamanında elə türklərlə də savaşdı. Özəlliklə kürəsünlü türkləri ilə ki, sünnü türkləri idilər. Bunları da unutmayaq. Amma mələkutda dastan laf fərqlidir. Elə Həsəni ilə mələkutin arasında kinə çox fərqi vardı. O da bu ki, mələkuti can dillə inqilabın uğrunda Azərbaycanın istəklərinə qarşı durdu Mələkuti. Unutmayaq ki, Təbrizdə o ərk məcmuəsinin təxribində əli var idi və hətta onu tocih eləmək üçün oturdu, bir dənə kitab yazdı və kitabın da adı Məssid Məssid Şud adında. Yəni, Azərbaycanın tarixi mirasını, neçə yüzillərdən qalan bir dənə muhtəşəm əsərini dağıtdılar, verdilər Loderin, Boldezerin ağzına və sonra da utanmazcasına durdu bir dənə kitab yazdı Məssid Məssid Şud. Ki, bura ilə əvvəldən məssid idi, indi də məssid eləyirik və gərək təxrib olardı və təxribdən difa elədi. Və bir dənə də çox elə o zaman ki, Təbrizdə yarandı ki, dedilər Mələkutiyə, dedilər ki, Təbrizin niyə asarı bastanısı yoxdur. Deyim, Mələkuti getdi, dedi ki, düzəldəcəyik, biz özümüz asarı tarixi düzəldəcəyik bu şəhərə. Bunu bir çox həddində desələr də, bir dənə acı gərçəkdir, acı vaqiyyətdir ki, o əzəmətdə ərk məcmuəsinin yerinə gətdilər, bir dənə əsəri tarixi düzəltdilər Musəllə adında. Göbələk kimi qoydular bir dənə tarixi əsərin yerinə. Ona görə
Bunda vaqiyyəti budur ki, bəzi möhrələrin tarix məsrəfləri varlardı. Tarix məsrəfləri qurtulanda siz dediyiniz kimi fitilin çəkirlər və aparırlar elə qumda bir quşada oturdurlar ki, gəl burada dərs ver və sonra da ömrün sona çatsın, çürüsün, geçsin. Elə Ayətullah Musəvi Ərdəbiliyin də başına boynu gətdilər, Musəvi Təbrizi ki, Əlan yaşayır, elə onun da başına boynu gətiriblər. Bəli, bunlar təhbətək zamanında elə Azərbaycanın, yəni mən belə deyim, Azərbaycana qarşı yürüdülən siyasətlərdə hətta müstəqim əlləri olub. Nəinki deyəm, çün susublar, günahkardılar. Bəlkə özləri də o cinayətlərdə səhmləri olubdu. Buna da mən bir lazım gördüm, işarə edəyəm. Amma sizin sözünüzü mən rədd eləmirəm. Bəli, qarşı tərəfdən də necə ki dedim elə Həsənin qəziyyəsində və hətta bunun qəziyyəsində də mən rədd eləmirəm. Bunların bir türk malla olduqlarına görə baxmayaraq ki, ömrülərini farsların hökumətinə fəda eləmişdilər. Həmin farslar bu aşağılayanda bir fars mallarını aşağılamırlar. Gəlirlər bunları aşağılayırlar. Siz istəyirdiniz bu söz deyəsiniz, mən bu sözünüzə kamilən qatılıram və düz deyirsiniz. Bir iki dənə məsələyə Məsud bəy, bərnaməmiz yavaş-yavaş gedir axırlara. Bir iki dənə məsələyə icazəsinə işarə edeyim. Məsələn, səhifə 821-də deyir ki, Çodara az İran və Kerman rəsid. Baxın, geçən verilişdə biz hörmətli görücülərin xatirində olsa dedik ki, yəni bu İran harasıydı? Bəlli deyil bu İran ki, bunlar hələ müşəxəs ediblər. Çünki bir əldən gəldi Ceyhun çayını İranla Turanın mərzi müşəxəs edirlər. Sonra idaməsində görürük Sərəxs ki, Ceyhunun biləxərə aşağısındadır, güneyindədir, Turanın içində yer alıbdır. Bir əldən biz söhbət elədik ki, Ərdəbillilərin əslən bir dənə əsası müşkülü vardı. Ərdəbillilərin nə İran hesablayır, nə Turan hesablayır, oranı devlər şəhri hesablayır, orada devləri orada oturdur, yəni yer verir onlara. Mütləq məsələ buradadır da, bu İran ki, sən tərif edirsən, açıqcası burada görürük ki, Kirmanın özü də İran hesab olmur. Sudara az İran ve Kerman rəsid. Yani İrandan gedibdi Kermana da. Bundan olsa mən bilmirəm. İndi İran nə cür tərif eləmək olar. Bir dənə də maraqlı elə bu coğrafiya məsələsində cinə vardı. Ənuşirvan İranı hələ bu Sasani dönəmidir. Da bu əsatiri dönəm deyil. Məsud bəy ki, duralar deyələr, Doran əsatiri idi. Coğrafiya bir elmi kimi baxmaq olmaz filan behman. Da biz Ənuşirvan dönəmindən danışırıq ki, tarixi bir Doran sayılır, əsatiri bir Doran sayılmır. İranı dörd bölürlər. Maraqlıdır. Bir bölüm Xorasandır. Yaxşı. Bir bölüm, hala maraqlıdır, bir bölüm Xorasandır. Amma həmin bu şahnamədə mətrəh olur. Amma həmin Xorasanda yer almış olan Sərəxs şəhrini Ferdusi öz şeirlərində Turana verir. Yəni bu bəllidir ki, özü də bilmir nə deyir. Yaxşı. Sonra bir bölümü Qumdan İsfahandır. Hələ olsun. Xorasan bir əyalətdir. Qumdan ta İsfahanacan bir əyalətdir. Adam qəbul eləyə bilər. O qədər müşkül yoxdur. Amma üçüncü əyaləti nə mənadır? Parsıdır, Əhvazdır və Xəzər dənizinin qıyıları, ya o demək olar sahillərinə qədər. Sən baxçına, Parsıdan Əhvaz. Yaxçı, bir dənə xətsək deyir ki, bu torpaqlar hamısı bir əyalət. Cinə müşkül yoxdur. Amma sən Pars və Əhvaz və Xəzər dənizinin sahillərini, büyünkü Şumal adlanır da, nə cür bir əyalətdə yerləşdirirsən? Bir halda ki, bizim bu vəsətdə bir dənə də Qum və İsfahan adında əyalətimiz varımızdır. Sözümü yetirə bilirəm. Yəni, bu qarışıqlığı istəyirəm, bir daha mən təkid eləyəm buna. Sonra dəryalara keçməmişdən qabaq bir dənəsinə də mən işarə edeyim Məsud bəy, sözü verim sizə. Sonra lazım olsa bir bu dəryalarından da danışa bilərik. Bir dənə cəlib məsələ ki, burada varımızdır. Zad eləyirlər. Yəni, icazə verin, üzr istəyirəm burada yaddaş düzündən. Bəli, Bəhram. Bəhram istəyir zada gələ, Yəməndən Tisfuna gedə. Yəməndən ki, bir günləmiz hamımız tanıyırıq, Tisfuna gedə. Tisfun haradır? Tisfun tarixi bir şəhr olaraq Bəğdadın yaxınlığında. Yaxşı, yəni bir dənə bu Şəbhə Cəziri Ərəbdə yolun tutacaqdır, Taifdir, Mədinədir, Məkkədir, gələcəkdir, Bəsrədir, gələcəkdir. Bugünkü Bəğdad Məsrində bu Tisfuna yetirəcəkdir. Məsr kamilə müşəxəsdir. Amma bu adam gəlir Yəməndən.
Əvvəl bir cəhruma başvurur. Elə bir göylü, məsələn, cəhrumun, portağalların, bilmirəm, lumuları göylünə düşmüşdü. Yəməndən gəlir cəhruma, ta cəhrumdan gedə Tisfuna. Yəni, ki, nə qeydirik Ferdusinin zürafi anlayışının nə qədər yanlış olduğuna və nə qədər zehnindən uzaq olduğuna. Mən ikinci bir mordidə misal vurdum, Məsud bəy. Buyurun, söz sizdə, verilişin son dəqiqələrdir. Əgər fürsət olsa, mən axırda bir dənə də nöqtə işarə eləyərəm. Olmasa da elə bu qədər məndən yetər. Buyurun. Mən qısa bir şey dediniz ki, Ərdəbili nə İran bilir, nə Turan bilir. Halbuki devlərin şəhəri bilir. Devlərin şəhəri, şəhəri deyir də, Çətçi demir. Ya bu Zəngəldə demir ya. Böyük bir fikirləşirlər ki, bəziləri ki, burada Firdusi devlərin deyəndə, yəni məsələn ormandır, cəngəldir, yox. Devlərin şəhəri adlandırır. Tamam. Bilmirəm elə bir Ərdəbilinlə düşmənçiliyi var mı? Daha doğrusu mən özüm başa düşməmişəm. Amma çox cavabdır. Mən gedək bir qoydu ilə aşağı səhbələndə. Səhbi 1050-də deyir ki, Firuzşah Sasani iki dənə şəhər düzətdi. Biri Rey, biri də Ərdəbil. Firuzşah bunu düzəldiymişdi mi? O zaman var imiş, devlərin əldəymiş. Amma sonra deyir, Firuzşah iki dənə şəhər düzəldir. Biri Rey, biri də Ərdəbil. Bu şəhər var idi. Bu şəhər nəzir düzətdilər bə? Təzənə nəzir oldu bə? Və devlər o da yaşaydı. Devlər ara getdirir, nazir oldu. Sonra bu şəhər yox idi. Bu iddiası da bunda budur. Ha, 1050-ci səhifədə deyir ki, bu şəhərləri Piruzşah Sasani düzəldibdi. Tamam da, ola bilər. Yəni bu ehtimallar da vardı. Məsələn, dev məsələsi ortaya gəldiyində, baxmayaraq ki, biz qabaqçı verilişlərdə tozif vermişik, amma bəzi hörmətli görücülərimiz şayət o zaman baxmayıblar. Mən bir qısa işarə edeyim. O da bu ki, əslində Ferdusin şeirlərində devlər türklərdilər. Ki, maraqlıdır farslardan daha öncə mədəniyyət və şəhərçilik, fərhəncinə, törəsinə malik olublar. Necə ki, biz görürük, məsələn, Kəyumərs devlərlə savaşır. Kəyumərs lütdür, amma devlərin əynində paltar vardı, əllərində qılınc və qalxan vardı. Yəni, bu nişan verir ki, bu devlər Kəyumərsdən daha, yəni Fars padişahından daha öncə paltar tikməyə başarırdılar, qılınc, qalxan və bu cür zatları başarırdılar. Və ondan daha maraqlısı budur ki, bir yerdə padişah kiyanı gəlir, bir içeri devləri əsir alır və istir bunları öldürə. Onlar deyirlər, bizi öldürməcənə, bəlkə bizdən bir hünər öyrənəsən ki, dərdən deyə. Padişah da əman verdiyi hünəriz nədir? Deyir, yazıb oxumağı biz sənə öyrədə bilərik. Ki, orada deyir, key namvər dağıtışan zinhar, bedan ta nəhani kunən daşqar. Bu nəhan nə mənə idi, bu rəmzi nəhan? Nebeşdən bi xosro biyamuqdən, deləşra bi danış bərəfruqdən. Yəni, bu devlər əslində burada yaşayan bumi insanlar idilər. Ki, bugün nəmsi biz deyirik, burada yaşayan türklər idilər. Bunu da bir lazım gördüm, işarə edəm, buyurun. Yo, doğru. Yəni, aman, genəldə, yəni, hər kəs bütün yerə istəyir təhqiq eləyə, soruşa və öz bilgilərinə əsasən, zaten dev mədəniyyətdən uzaq hissət bilməyən, paltarı olmayan, heykəli yekə, ağlı olmayan bir şeydir. Yəni, bu dünyanın hər yerində devdən anlam budur. Yəni, insan qılığında bir yekə bir canavar, ki, bu nə ağlı var, nə huşu var, nə mədəniyyətdən anlayır, hissət bilmir. Budur. Amma Firdusinin dediyi dev tamam hər şeyi bilir və hətta bundan şahları, şahı ikiyanısı bilmirlər. Gəli bulur, öcədir. Diqqət edin. Zirihləri vardı, nəmini qalxanları var, nəmini yikahtı devləri. Tıraş, bundan heç qalxanları yoxdur, məsələn, bir şeylər yoxdur. Amma hər neysə, var da, divləri də vardı ki, 1000 dənə buzuyu adamına, pəhləvanları bir dənə öldürür. Mən bir dənə başqa bir programın axır dəqiqəsində, bir dənə cavalı bir o deyirlər, o şey nəzərimə gəlir. Yəni, çox uzatmayaq bunu. Çünki Zəğunun gələn programda bunun fikir haqqında, yəni demək olar, fikir babası deyirik, fikir haqqında da danışacaq. Bu çıxanlarından yəni qutulaq. Mən ən son bunu deyim. Bir yedə deyir ki, Xosrə Pərviz tövbə eləyir və bu beyti ilə ilə gətirir. Çoğan camiha ra bepuşidi şah, bezəmzəm həmi tövbə kərd əz qonaq. Qət eləyin. Türküsü bu olur da. Şah o paltarları giyir,
Sonra gedi nə bir zəmzəm, həmin Tövbəkərdə. Sonra gedi zəmzəmdə, indi bilmem o zəmzəm indi lə müqəddəs nə Ərəbistanda harda abi zəmzəm onu deyir. Ya Məkkədə qusl eləyir də Məsud bəy. Gedir orada zəmzəmlə nə cür tövbə eləmək olar ki, rəhət mən quslu da tökülmüş. Yəni Peyğəmbərdən qabaq bu Səlman idi. Ehtimal o. Ya da bəlkə də bundan bir dənə özlərinin zəmzəm nə var imiş. Bilmirəm daha indi xülasə vaxtı kəbrin ortasında dərya vardı. Elə bilə bundan da bir dənə zəmzəmə, gözəl zəmzəmə nə ola, quyu zəmzəmə nə ola, elə bilə iddia eləyə bilər. Amma söz onda deyil. Söylesin bu cümlənin öz içindədir. Bax deyir son an cami hara bir pusin. Demir ki paltarlarını çıxartdı. Deyir şahlıq paltarlarını giydi. Özə bəllidir ki, yəni çox bahalı bir paltarlarını giyir, gedir. Neyini tövbə eləyə, zəmzəmdə tövbə eləyə. Paltarı giyir, qusl eləyə yəni bu. Ya nəzi paltarı giyib gedir yuvuna, ya paltarı çıxadırlar gedirlər yuvunarlar. Baxın. Hətta şehirdən söhbət edirik ha, hələ coğrafiyanı yeyib elədi heç, yeri göy elədi heç. Tamam. Həynə mənənin bu stratejilərin fikirlərin hamımızın yer bey elədi. Dağı dərə, dərəni dağ elədi, baba işimiz yox, tamam. Dedi. Baxın bu adama paltar giydir, özdə ən bahalı paltarla giy söz gedir bu qusl eləyir, ya tövbə eləyir, tövbə abi zəmzəm deyir. Paltar giyərlə gedirlər, tövbə eləyirlər, yox. Ya burada şu başında da, bəyək dedim ha, manqalı başı, bir şeylər vardı. Qədimdən var ya da bəzi bitkilərindən deyirlər. Son cümlə deyim, Cumhuri İslamin televizyonları ilə həmrasta idi da Ferdusi. Görürsən, evdə də, məsələn, hər şəraitdə də, hətmə, təzəlikdə əkslər paylaşılır, vaksən vırırlar xanımlara, paltarları əynindədir, paltarın üstündən vaksən vırırlar. Yəni, biləxərə, onun nəvadələridir da, bir nəmisi. Bu elə onu işarə edir ki, Ferdusi o zaman bilirdi ki, qədər, yəni bu Şah Xosrov Pərviz, qədər, müqəyyəd imiş, bəlkə bədənində bilmem yara var imiş, bilməmiş, bəlkə xalq qubi elibdir, nə olur, bilməm, bu palta ilə gedi qust edir, palta giyir, desəkdir gedir, bax, şehirdə desəkdir şahırın bəzi yalanından qəbul eləmək olar, desəkdir Xosrov Pərviz getdi, tövbə elədi, abı zəmzəmdə, deməsəkdir, soğunub, hər kəs deyək, anda soğunub da, əqli var da, şahın əqli yoxdur, sonra gedir və qoyur qust eləyə. Bu da nişan verir ki, bu adam özü giyindirir bu paltar. Yəni bu paltarlar da olmasa, deyirsən giy, suya geç kinin abi zəmzəmə. Mən söz uzatmayayım. Yəni bu zibi adamla bunun fikirlərini də danışacaq hələ. Gələn bir proqramda hətmən bizdən və qoyur elə ayrılma o zaman da bəxt ayırın gələn cümə axşamı. Onun fikirləri haqqında danışacaq. Ferdusinin və Ferdusinin dəftərini büyükəcək, amma Ferdusçilərin dəftərləri açıqdır. Ta onlar rüsva eləyib. Ta bizim öz içimizdə. Biz pastan işimiz yoxdur ki. Burada heç kəs aşağılamır. Bizi pastan da bizə baxmır ki proqramımıza. Burada öz millətimiz baxıb ki, faslı olublar. Bilməz, bilmədən faslı olublar. Biz sizinlə danışırıq. Yəni burada söhbət budur. Heç kəs də onların ta da dəyər onların. Çox gözəldə, kiçildə, kitablarında bir qor dev eləyək, nəm nəm eləyək. Yox, biz onları o cibi fikirdə deyil, o cibi adamla deyil, o cibi düşüncəmiz də yoxdur. Burada ən azı budur ki, bu cibi fikir olan adamları ki, fikir babaları budur, bunların arxasına düşüb bir qod ilə sinəhəzə çıxalmağın. Ən söhbət bu, öz millətimizdən bundan ibarətdir, başqa bir şey deyil. Mən proqramın vəxti bitdi, dəqiqələrimiz hələ bir az getdi bir qod ilə vəxti izafəyə, mən sizi yormuyum, dəyərli izləyicilər, sağlıqla qalın, gələn proqramlarda görüşmək üzrə.